İslam aləmi üçün müqəddəs Ramazan ayı yoluxmaların artma təhlükəsi olduğundan ötən il olduğu kimi bu ildə pandemiya qaydalarına uyğun keçirilir. Din xadimləri xüsusi karantin rejimi dövründə adət-ənələrimizə söykənən kütləvi dini mərasimlərin müvəqqəti olaraq keçirilməməsini tövsiyə edirlər. Qafqaz Müsəlmanları İdarəsinin Qazılar Şurasının üzvü Hacı Surxay Məmmədinin sözlərinə görə iftar süfrəsinin hər bir evdə yalnız ailə üzvlərinin iştirakı ilə açılması daha məqsədə uyğundur. İctimai yaşayış obyektlərində kütləvi iftar süfrəsinin təşkil edilməsi isə yol verilməzdir. İftar süfrəsi təşkil etmək istəyən şəxslər kütləvi iftar məclisləri əvəzinə uşaq evlərinə ehtiyacı olan insanlara yardım edə bilərlər. Bilmədiyi insanları dəvət etmək, tanımadığı insanları dəvət etmək, mən bir nəfər deyək ki, dəvət edirəm, o da bir dostunu götürür. Yəni iftar adı ilə kimsə onu qovmur ki qapıdan. Sadəcə biz bilmirik onun immun sistemi necədir və o xəstəliyi bizə keçirdə bilər ya yox. Ona görə mən hər zaman bunu deyirəm. Bizim üçün ən böyük belə deyək iftar süfrələri ailəmizi bir yerə yığıb, ailəmizin başında oturub və ailəmizə həm xoş söz demək, həm onları belə deyək bu Ramazanın coşkusunu anlatmaq lazımdır. Bu Ramazan ayı bir fürsətdir ailə dəyərlərini bir yerə toparlamaq, ailə dəyərlərini bir yerə yığmaq. Bundan böyük dəyər ola bilməz. Mən elə hesab edirəm ki, bu kütləvlikdən şəxsən mən özüm kütləvlikdən qaçıram. Artıq pandemiya dövründən bu günə qədər mən özümü düşünmürəm, ailəmi düşünürəm, cəmiyyəti düşünürəm. Ona görə mən əgər cəmiyyətdən kifayət qədər təcrid olub, o toplum anlamında mən uzaqlaşıramsa, deməli mən sağlamam. Sağlam olduğum zaman cəmiyyətə də xeyir və fayda verə bilirəm. Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı Samid Quliyev bir insana həyat vermək, bəşəriyyətə həyat vermək də deyiminə uyğun olaraq hər kəsin özünü və yaxınlarının sağlamlığını mübarək ayda qorumağa borclu olduğunu deyir. Din xadiminin sözlərinə görə istər qədir gecələrinə, istərsə də iftar süfrələrinə toplaşmaq sağlamlığımızı bilərəkdən təhlükəyə atmaqdır. Bu isə dinimiz tərəfindən bəyənilən əməl hesab edilmir. El arasında əhya gecələri kimi tanınan və Qurani Kərimdə Qədir gecəsi kimi xatırlanan bir gecələrdə qohumlar, dostlar, tanışlar bir yerə yığışıb iftar məclislərində, mərasimlərində iştirak edirdilər. Bu mərasimlər bəzən evlərdə, fərdi evlərdə, bəzən restoranlarda, yaşı obyektlərində də qeyd olunurdu. Amma təəssüf hissi ilə qeyd etmək olar ki, keçən ildə biz bu Ramazan ayını pandemiya şəraitində qeyd etdik. Bu ildə pandemiya şəraitində olduğu üçün daha yaxşı olar ki, insanlar fərdi olaraq iftar süfrələrində iştirak eləsinlər. Yəni, ən çox ailə daxili iftar süfrələrinin qeyd olunması bəyənilən əməllərdəndir. Çünki bu xəstəlik elə bir şeydir ki, hər hansısa bir insan toplantı olan yerdə iştirak edərsə, təbiidir ki, o evə qayıtdıqdan sonra da bu xəstəliyi ailə üzvlərini də yoluxdura biləcəkdir. Dinimizdə bütün hallarda qorunmağı məsləhət görən müqəddəs din sayılır ki, insan həyatına yüksək önəm verir. Qeyd edək ki, Azərbaycanda Ramazan ayı aprelin 14-dən başlayıb. Mayın 13-də isə ölkədə Ramazan bayramı qeyd olunacaq.